İdarə etmənin əsasları başladı. Salam, hər vaxtınız xeyir olsun. Mikrofon qarşısında mən Əminə Ərbin Aşurzadə və bugün həftənin 4-cü günüdür. Bu deməkdir ki, bizə yenə yüksəlişdən qonaqlarımız gəlib. Onlarla birlikdə biz bugün həm yüksəliş müsabiqəsində necə qalib olmaq olar bu haqda danışacağıq, həm də biznesin effektiv idarə edilməsi və liderli strategiyalarını da müzakirə edəcəyik. Həm söhbətlərim isə 3-cü yüksəliş müsabiqəsinin qalibi Veysəl Oğlu Şirkətlər Qrupunda qrup üzrə maliyyə nəzarət və hesabatlıq şöbəsinin müdiri Fərahim Hacıyevdir. Həmçinin 3-cü yüksəliş müsabiqəsində digər bir qalibi Agrodeyri şirkətində kommersiya direktoru olan Əsəd Qurbanzadədir. Kimin mövzu ilə bağlı sualı olsa bizimlə əlaqə saxlaya bilər. Telefon nömrəmiz həmişəki kimi açıqdır. 012 404 1122 WhatsApp nömrəmiz də var. WhatsApp nömrəmiz 070 412 90 94. Davam edirik. Xoş gəlmisiniz. Necəsiz? Xoş gördük Nərmin xanım. Yaxşıyıq, siz yaxşı olun. Təşəkkür edirəm, biz də yaxşıyıq. Və studiyada iki maliyyəçi var ikən, istəyirəm dərhal soruşum ki, hazırki dövrdə, özü iki rəhbər maliyyəçi və istəyirəm ona görə soruşum ki, hazırki dövrdə yaxşı rəhbər maliyyəçi olmaq üçün hansı bilik, bacarıqlar olmalıdır ki, sonra gəlib müdür də ola biləsin? Bir daha sizi salamlayıram, Nərmin xanım. Həmçinin dinləyicilərimizi salamlayıram. Sualınıza belə bir giriş etsəm ki, əvvəlki dövrlərdə maliyyə üçün lazım olan bacarıqlar biraz fərqli idisə, cari vəziyyətdə, yəni günümüzdəki idarə etmə zamanı biraz fərqli yanaşmalar lazım olur. Ümumən idarə etmədə olan yanaşmaların fərqliliyi olması və belə deyim ki, onların da dəyişməsi nəticəsində baş verib. Belə ki, əvvəlki dövrlərdə maliyyədə daha çox texniki və hard skill dediyimiz sərt bacarıqlara üstünlük tutulursa, indiki dövrdə bu yumşaq bacarıqların da bura daxil olması ilə bir balans yaranır. Yəni bir maliyyəçi təkcə texniki biliklərlə məşğul olmamalı, həmçinin yumşaq bacarıqlarını da inkişaf etdirməlidir. Bu mütləq şəkildə olmalı olan yanaşmadır. Ondan başqa yeni metodologiyalar, yəni idarə etmədə olan yeni metodologiyalar, bunlar hansı ki, agile yanaşmalar desə istər transformasiyalar, yəni biznesdə son dövrlərdə bu çox məşhurdur, bu söz transformasiya, onun maliyyə tətbiqi ilə artıq bir çərçivə formalaşmağa başlayıb. Sözümüzün nəticəsi odur ki, hal-hazır ki maliyyəçi olmaq həm texniki biliklərlə yanaşı, yumşaq bacarıqların daha çox inkişaf etdirilməsi, həmçinin əcal yanaşmaların və bu tipli yanaşmaların baş verməsi ilə yekun bir metodologiyanın ortaya çıxması ilə siz yaxşı bir idarəçi, maliyyəçi ola bilirsiniz. Açıq asan deyil. Əgər bu tələblər varsa? Günümüzün tələbləri bundan ibarətdir və rəqabət ona görə bu sahədə çox olduğu üçün siz bu yanaşmalarla ancaq irəli çıxa bilirsiniz. Əks halda, əgər siz yalnız köhnə texniki biliklərinizdən qaba açmağa çalışırsınızsa, siz əmin edə bilərəm ki, uğurlu ola bilməyəcəksiniz. Aydındır. Fərahim, siz nə düşünürsünüz? Mən Əsədlə razıyam və Əsədin dediyi fikirləri biraz əsaslandırım. Niyə önəmlidir bu yumşaq bacarıqlar? Çünki maliyyəçinin işi maliyyə departamenti və şöbəsi daxilində bitmir. Çünki bütün şirkətin bir növ gözü fəaliyyət göstərdikdən sonra maliyyəçinə çönür, baxır ki, maliyyəçi olaraq, yəni bizim maliyyəmiz, bizim rəqəmlərimiz, bizim fəaliyyətimizi necə əks etdirir. Maliyyəçilərin də yəni üzərinə düşür ki, təkcə bu rəqəmləri hazırlamaq yox, onu təqdim eləmək bacarığı da olsun. O rəhbərliyə, o rəqəmlərə baxıb qərar verməyə imkan yaradan şərait yaratsın, belə deyək, şərait yaratsın ki, onlara menecment hesabatları verilir, onlar baxır, o yəni tək orada maliyyənin texniki hesabatlar hazırlamasından getmir. Burada artıq təqdimat bacarıqları üzə çıxır ki, siz menecmenti maksimum faydalı, onun çox çevik qərar verməsinə yarayan təqdimatlar hazırlamalısınız. Və bu artıq Əsədin dediyi yumşaq skills tərəfinə gəlir. Digər bir tərəfi orada onu danışmaq, onu izah eləmək, komandaya onu anlatmaq. Bu məsələlər hamısı artıq yumşaq skills tərəfinə gəlir. Kommunikasiya bacarıqlarına 100%, yəni bu mütləqdir yəni. Texniki bacarıqlar çox önəmlidir, çünki bunun arxasında texniki bacarıqlar durur ki, bunu artıq bacarmalısınız, uğurlu maliyyəçi olmaq üçün sizin beynəlxalq sertifikatlarınız olmalıdır, yəni bunu ona görə yox ki, olmalıdır. Yəni o beynəlxalq sertifikatların imtihanlarını verdikcə sizin artıq kvalifikasiyalarınız artır, bacarıqlarınız artır.
iş ortamında daim inkişaf eləməlisiniz. Əsədin vurğuladığı o biznes inkişaf elədikcə ona uyğunlaşmaq lazımdır yeni texnologiyalara, yeni gələn standartlara və onu artıq həmçində təqdim etmə bacarığınız olur. Yəni texnikini inkişaf elətdirməklə onu göstərmək. Yəni sizdə ola bilər amma mən bunu görə bilmirəmsə artıq siz uğur qazana bilməzsiniz. Yəni məsələ bundan ibarətdir yəni. Və ən azı maliyyəçi kimi sonra müdür olmaq istəyirsənsə, idarəçi olmaq istəyirsənsə, burada yəqin daha çox həmin o yumşaq bacarıqlar dediyiniz kommunikasiya falan işə düşür. Çünki efirdən öncəki müzakirəmizə də qeyd etdiniz ki, adam müdür olandan sonra daha çox başlayır danışmağa, nəinki iş görməyə. Bəli. Yəni texniki iş payı azalır, amma işin idarə etməsi və kommunikasiya səsi çoxalır. Tapşırıqları düzgün bölüşdürmək, rəhbərliyə ötürmək, onlara yardımcı olmaq ki, onlar düzgün qərarlar versin. Bu hissə artır. Sizin birbaşa özünüzün texniki gördüyü işlərdə, çünki artıq sizin komanda sizə yardımcı olur o işlərdə. Fərayim, komandada müxtəlif xarakterli insanlar olur. Hamı ilə necə dil tapmaq lazımdır? Komandada, hətta bizdə belə deyim də, məsələn, şirkətlər qrupunda biz holdingdə olduğumuz üçün, yəni mərkəz idarə etmə strukturu olsun, bir neçə komanda, yəni hər bir biznesdə o komandalar var ki, onları da belə deyə, işini idarə etməliyik ki, yekun bir məqsədə xidmət edə bilək. Hər bir həqiqətən də şəxsin orada fərqli xarakteri var. Yəni bunu mən əminliklə deyə bilərəm ki, hər birinin öz dili var, hər birinin öz yanaşması var, hər birinlə kommunikasiya qurmaq lazımdır ki, məsələn, sabah gün sonuna qədər bu iş çatmalıdır. Hər birinə eyni bu formada desə, o iş çatmayacaq. Hərəsinə bir formada demək lazımdır ki, onlar səni anlasın, sənə dəstək olsun. Məsələn, hansı formaları var ki, sabah axşama qədər bu işi çatdır? Burada biraz belə deyim, gəlin, real faktorlar da var. Burada real faktorlar nədir? Bir, bu tapşırığın hardan gəldiyini çatdırmaq. Bu çox önəmlidir ki, yəni onda başa düşürlər ki, çünki bu sizin işiniz deyil, bu şirkətin, qrupun işidir. Yəni bu hər hansı bir departamentdə limitlənmir. Bir, bu önəmlidir ki, hardan gəldiniz? Çünki onlar onda biləcək ki, biz hansı məqsədə qulluq edirik. İkincisi, o komanda zaten sən anlayır ki, sən holding olaraq o bizneslərə xidmət edirsən və ümumi məqsədə xidmət edirsən. Zaten sənlə orada bir əl verdilər, dəstək edirlər sənə. Bir də ki, onlara dəstək olmaqla onların hazırda hansı işləri var ki, onu soruşursunuz və orada prioritetləri müəyyən edirsiniz onları. Çünki onlar da başa düşür ki, tamam, mən bu işi ertələyib digərinə başlayaramsa, mənim hər hansı bir sıxıntım olmaz. Artıq rəhbərlik olaraq bildilər ki, mən bunu ertələdim, digərinə keçsin. Bu formada bir planlaşdırma da orada önəmlidir. Yəni, hardan gəldiyi tapşırığın düzgün kommunikasiya və düzgün menecmentçi, yəni işin planlanması ki, artıq o insanlar həqiqətən də o işə fokus ola bilsin. Komandanızda tənbəl adamlar var? Tənbəl yox, tənbəl yox. Burada biz necədir? Bax, elə insanlar var ki, komandalarda sürətlidir, amma onlar səhvlər eləyə bilirlər. Biz onu da qəbul edirik, başa düşürük ki, bu insanın yanaşması sürətli işləyir həqiqətən də, amma biraz onun adamın üzərində nəzarət lazımdır. Amma elə məşdaş var ki, o daha biraz vaxt sizdən istəyir, amma keyfiyyətli iş verir. Və siz başa düşürsünüz ki, bir növ sizin o birisi əməkdaşa sərf eləyəcəyiniz o nəzarətə vaxtı sərf eləməyəcəksiniz. Çünki bu vaxtı istəyəməkdə məqsəd odur ki, daha çox vaxt sərf eləsin və keyfiyyətli iş versin. Amma belə yəni tənbəl əməkdaş deməzdim. Zaten olsa bizim şirkətlər qrupunda çətin çox olur. Bilirdim bunu deyəcəksiniz. Əslində mən sizin səmimiyyətinizə inanıram və soruşmaq istəyirəm ki, komandanızda tənbəl adam var? Tənbəli hər bir insanın dediğim ki təbiətində var. Yəni bu istər rəhbər olsun, istər əməkdaş işçi olsun, heç bir fərq etmədən hər bir insanın bu doğasında düşədirmişkən ki var bu. Sadəcə bizim etdiyimiz rəhbərlik olaraq etdiyimiz odur ki, hər bir tənbəlliyə də bir limitlər qoymaq. Yəni belə deyim, əməkdaşın tənbəldirsə, buna bir çərçivə qoyursan, tox ki, əgər bu yatmağı sevirsə, sən ona bir qədər rahatlıq versən ki, işə 8-də, 9-da deyil, 10-da gəlsin. Amma günün sonunda sənə istədiyi nəticəni verirsən. Və yaxud da gün ərzində bir saat fasiləyə çıxıb havasını dəyişmək istəyirsə və fikrin dağıtmaq istəyirsə, necə deyərlərsə, ona da imkan verirsən. Yəni bu tənbəllikləri bu şəkildə limitləyir və olan şərait yaradırsan ki, bu tənbəlliyindən istifadə edəsən. Yəni onu boğmursuz, ona azadlıq verirsiniz. Və bu zaman yüksək effektivlik ortaya çıxır. Mən sizə deyim ki, ən effektiv işləyən insanlar da ən tənbəl insanlardır. Bəli. Bunu biz hər zaman iş prosesimizdə görmüşük. Çox razıyam. O insanlar çünki
o qədər təmbəl olurlar ki, bu işi ən qısa yolda necə görəcəklərini oturub üzərində iş fikirləşirlər və o yolu tapırlar. Başqasının 8 saat həyata keçirdiyi işi o təmbəl insanlar 2-3 saat üzərində həyata keçirirlər və yerdə qalan vaxtı təmbəlliklərini həyata keçirirlər. Bəzən əksi də olur. Məsələn, o qədər əmindir ki, özünə bilir ki, onsuz da bu işi görə biləcək və ən son ana saxlayır ki, onsuz da eləyəcək. Bəli, biz bəzən onları məsuliyyətsiz insanlar adlandırırıq, amma əslində bunun da kökündə təmbəllik yatır. Onun üçün deyirəm ki, bu rəhbər və yaxud da işçi olmaqdan asılı olmayan, hər kəsin içində bir təmbəllik var. Bu sadəcə hansı həddlərdədir və bunu necə o treyn edib? Yəni öz daxilində insanlar bunu məşq edir ki, mən onu necə boğa bilirəm. Mənim də daxilində tənbəlliyi varsa, mən onu illər ərzində praktikam əsasında müəyyən qədər azaltmışam və onu əsas məsələ odur ki, üzə çıxartmayasınız. Yəni belə deyim, sizin tənbəlliyiniz özünüz bilərsiniz və onun həlli yolunu siz bilərsiniz, limitləyə bilərsiniz. Bu şəkildə çox yaxşı idarə edə bilirsiniz ortamı. Bugün biz biznesin effektiv idarə edilməsi və liderli strategiyalar haqqında danışırıq. Həm söhbətlərimizə 3-cü yüksəliş müsabiqəsinin qalibləri Fərahim Hacıyev, həmçinin Əsəd Qurbanzadədir. Kimi mövzu ilə bağlı onlara sual olsa bizimlə əlaqə saxlaya bilər. Telefon nömrəmiz 012-404-1122-dir. Həmçinin WhatsApp nömrəmiz də açıqdır. WhatsApp nömrəmiz 070-412-90-94. Davam edirik. İndi isə onu soruşmaq istəyirəm ki, yüksəliş müsabiqəsində qalib gəlmək üçün öz əvvəlcədən bir strategiyanız, yol xəritəniz var idi mi? Belə deyim də mən sizə. Baxın, söhbətimiz səmimi gedir, elə də davam eləmək istəyirəm. Bu yarım finala çıxanlar, finala çıxanlar 3-cü yüksəliş müsabiqəsində, yəni yəqin ki, bu 90% hətta 100% 1-ci və 2-ci yüksəliş qaliblərindən əlaqə saxlayıblar ki, necə qalib ola bilərik? Bizə yəni yollarını deyin, strategiyanı deyin və ən çox və həmişə eşitdiyim cavab bu oldu ki, xüsusi bir strategiya yoxdur, plan yoxdur, gedib orada özün də bizim bu dediyimizin şahidi olasın. Ki, yarın finala gedəndə artıb onun şahidi olduğum ki, həqiqətən də masa arxasında oturan insanların belə deyim, fərqli qruplar olduğu üçün hər bir oyun, belə deyək, orada biz oyun adlandırıq da, yəni, hər bir oradakı müzakirələr, oyunlar adamlara görə dəyişir. Və siz nə qədər istəsəz də bəzən o məcranı onlara uyğunlaşdırmalı olsunuz. Yəni, bu hətta burada liderlik qabiliyyətiniz yüksək olsa da belə. Ki, məndə əsas belə deyərdim ki, yüksəlişi anlamağım, burada nə baş verir, biz neyin əməliyik ki, qalib olaq, hansı strategiyanı seçməliyik. Yarın finalda daha çox aydın oldu mənə artıq o şeylərdən sonra. Və mən nəyə əmin oldum, açığı deyim ki, elə özüm kimi olum. Bunu deyirlər həmişə ki, özün kimi ol. Doğrudan da həqiqətən özün kimi olmaq. Çünki bu nədən irə gəlir? Siz oyun zamanı biraz hərarət artanda, əgər özünüz kimi deyilsinizsə, müəyyən obraza girmişsinizsə, oyunun təsiri altında özünüzə çevrilirsiniz. Və artıq sizin suyun olduğunuz ortaya çıxır. Ki, ona görə məsləhət deyil ki, yəni özünüzdən qırağa çıxasınız ki, bu artıq üzə çıxacaq orada. Çünki orada sakit, belə deyim, bir temp yoxdur da, hərarət çoxdur. Ona görə özünüz olmalısınız. Mən özüm olaraq da, yəni yenidirim, təcrübələrimdən yola çıxırdım. Burada nədir məsələ? Komanda işinə mən önəm verirəm. Dinləməyə, dinlətdirməyə önəm verirəm. Ki, bu nəyə görə önəmdir? Deyirlər, komanda işi bu yeni termində istifadə edirlər. Yox, mənası nədir? 5 məsələn, müxtəlif sahədən adam olsun, bir masa arxasında eləsin, eyni sualı verək. Mümkün deyil ki, 5 dənə, 2 dənə eyni cavab gəlsin. Mümkün deyil. Bizim də masalarda hüquqşünas var idi, sosial işlərlə məşğul olanlar var idi, mühəndislər var idi, iqtisadçılar var idi, maliyyətçilər var idi, kommersiya mütəxəssislər var idi ki, hərədən çox fərqli fikirlər gəlir. Məsələn, bizim bir masada məsələn mühəndislər daha çoxluq təşkil elədi. O qədər dəqiq, o qədər belə, yəni hiss ki, mühəndis danışır da. Yəni çox danışmır, net danışır, texniki punktlara vurğulayır və həqiqətən də göstərirdi ki, onun da öz dəyəri var idi. Ona görə də onu dinləməyin öz dəyəri. Yəni, mən strateji olaraq, yəni, belə deyim, yekunlaşdırsam öz fikrimi, mənim üçün komanda işi, orada dinləmək, dinlətdirmək, düzgün kommunikasiyanın qurulması önəmli idi ki, məsələn, indiyə kimi eşitmişəm ki, çox biraz belə ixtişaşmı deyim, ya mübahisəmi deyim, bizim masalarda olmadı şəxsən. Yəni, burada biraz mənim bəxtimi də gətirib düzdür, amma həmçinin də düzgün
formada idarə etmə deyərdim. Əsəd, sizin fikrinizi də mütləq soruşacağam, amma telefon xəttində dinləyici var, təklif edirəm ki, onu da sualın eşidək. Şakir bəy, salam. Salam, hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir. Buyurun, eşidirik sizi. Necəsiniz? Yaxşı, siz necəsiniz? Çox sağ olun, təşəkkür edirəm. Bunu demək istəyərdim ilk olaraq, mən düşünürəm ki, ümumiyyətlə işçinin istirahəti həqiqətən çox vacibdir. Çünki mən öz çalışdığım yerdə də buna çox diqqət edilir həm. Həm də ki, həqiqətən bizə bu çox böyük motivasiya olur. Amma, yəni, belə deyək də, həftə içi işləyib, gedib həftə sonu 1-2 gün dincəlməklə insan doymur. Amma istərsəniz işlə alışda vaxt daha dolu keçəndə daha yaxşı olur təbii ki. 2 gün istirahət sizə azlıq edir. Yəni 2 gün istirahətlə kifayət edəmir axı 5 gün işdə 2 gün istirahətlə nə qədər yaxşı olar sizcə? İşdə bəs iş prosesində həm nəzərdə tutursunuz ki, necə prosesi elə idarə etmək lazım ki, dincələ biləsiniz? Misal üçün bizdə ofisdə vaxt olur, həmin vaxtı müxtəlif yerlərə gedə bilirik, restoranlara gedə bilirik, kuponlar verirlər bəzən iş yerindən. Hı-hı. Çox yaxşıdır məncə. Və bunu bir şey soruşmaq istəyərdim ki, sizcə bəs ümumiyyətlə bunu başqa cür necə artırmaq olar ki, daha yaxşı olsun? Yəni, hələ də azlığından əziyyət çəkirik, bu qədər olmağına baxmayaraq. Çox sağ olun sualınıza görə. Şakir bəy, nə qədər şanslı olduğun əslində məncəli fərqində deyil. İşdə, ümumiyyətlə, istirahətə nə qədər vaxt ayırmaq lazımdır? Yəni, nə düşünürsünüz? Əslində, bir rəhbərlərin fikri həqiqətən maraqlıdır. İcazənizlə, mən buna belə deyərdim. Mən əvvəlcədən, yəni, və iş mühitində də, yəni, işçi olaraq da başladığım dövrdən də, sonra rəhbər olduğum dövrdən də işçiyə azadlıq verməyin tərəfdarı olmuşam. Düşünürəm ki, belə də olmalıdır. Çünki praktika da onu göstərir, hətta araşdırmalar da onu göstərir ki, rahat iş mühitində effektivlik qeyri rahat mühitdə olan, iş mühitindəki olan effektivdən qat-qat daha artıqdır. Siz əməkdaşlarınıza, siz komandanıza nə qədər çox rahatlıq verəcəksinizsə, bir o qədər su istifadə halları o komandada azalacaq və əmin olun ki, bunun nəticəsində effektivlik yüksələcək. Mən komandamı sıfırdan qurmuşam. Yəni, ilk əməkdaşı komandanın özüm olmuşam və o qurduğum komandadan daha sonra hər bir işçini bu rahatlığa uyğun öyrəşdirmişəm ki, siz istənilən vaxtda icazə ala bilərsiniz, siz istənilən vaxtda işə gedişə bilərsiniz, siz istənilən vaxtda işə gəlməyə bilərsiniz, o halda ki, burada su istifadə halı olmayacaq. Və mən bunu hal-hazırda ki, praktikamda da görürəm ki, həqiqətən də ona gətirib çıxarıb ki, su istifadə halları demək olar ki, yox səviyyəsindədir. İnsanlar bunu çox səmimi qəbul edir və onun nəticəsində sizə bunun artıqlaması ilə geri qaytarır. Hı-hı. Necə? Siz 6 bazar belə, yəni həftə sonu belə bir əməkdaşa iş tapşıranda, o bunu çox məmnuniyyətlə və belə deyəndə işinin bir parçası kimi həyata keçir, məcburiyyətdən deyil. Niyə? Çünki siz ona həftə ərzində istənilən rahatlığı, istənilən konfortu təqdim edə bilirsiniz və o bunun qarşılığını verməyə çalışır. Hər bir insanda bir dediğimdə vicdani bir şey var ki, əgər onu alırsınız qarşılığında minnətdarlıq bir şey verilmə, minnətdarlıq duyğusu olur və nəticədə də işin effektivliyi çox artır. Çünki reallığa gələndə bizdə bəy deyir ki, 5 gün işləyib 2 gün o çox çətindir. Yəni, Azərbaycan şəraitində, bugünkü tək Azərbaycan yox, ümumilikdə baxın. 2 gündən də razı deyil. Ha, 2 gündən də razı. O 3-4 gün istəyir, çox da yaxşı edir. Əslində, o işə keçmək lazımdır. Yəni, işin reallığında olur ki, bugün 5 gün işləmək belə qane etmir. Çünki maliyyədə bəlkə də bu harası mümkündür. Məsələn, mən kommersiya, hal-hazırda kommersiyada mümkündür. Yəni, siz 5 gün satış edib, 2 gün satış edilməyə bilməzsiniz. 7 gün satış gedirsiniz sizdə. Doğrudan, bəs siz dincəlmirsiniz? Bizim iş prinsipimiz 7 gün 24 saatdır. Və əlbəttə ki, dincəlirik. Amma necə dincəlirik? İşlərimizdə arxayın olduqdan sonra, bütün proseslərin yerli yerində olduğundan sonra biz yalnız rahatdır. Düzgün planlama etdikdən sonra. Yəni, siz bir restorana gedib 2 saat müddətinə rahat yemək yemək istəyirsinizsə, siz ona qədər bütün işlərinizi düzgün planlamalısınız ki, o 2 saat ərzində nə sizə zəng gəlsin, sizə nə hər hansı problemlər gəlsin. Deməliyim bu ki, bəli, mən bəyin fikrinə razıyam ki, bəzən bu bəhs eləmir. Bunu rəhbərlər necə idarə etməlidir? Müxtəlif motivasiya edici, əlavə motivasiya edici tədbirlərin görülməsində. Bu nə olacaq? 8 saatlik iş mühitində siz yemək yiyirsiniz, çay içirsiniz. O müddəti belə siz komandanızda kənara çəkilib
iş danışmayaraq, sadəcə bir-birinizi işlərə həyat keçirə bilərsiniz və onda da bu istirahətdir. Onların fikirlərini dinləmək, onların şəxsi həyat, yəni şəxsi həyatına bağlı bir neçə sual verməklə onları dinləmək nəticədə rahatlıq verə bilirsiniz və işdən kənarlaşmadan o bir qədər necə deyir, rahatlıq tapır. Hı-hı. Bir qədər istirahət etmiş olur. Bunu edə bilər həmin rəhbərlik. Və yaxud da yenə də gələndə ki, biz dostlarımızdan vaxt keçirdirik işdən sonra. O vaxt keçirmədən bir neçəsini əməkdaşlara ayırmaqla, ay ərzində. İstər bu əyləncəsi ilə, istər yemək vaxtları ilə. Həyata keçirəndə nəticədə yüksək effektivlik alınır. Hər bir komandanın dip vaxtları olur. Bu dəqiqdir. Yəni istər maliyyə, istər kommersiya, bunların satışlarının yüksək olduğu, maliyyənin il sonu büdcə vaxtları o komandaların motivasiyasının ən aşağılarda olan vaxtlardır. Çünki çox işləyirlər və bir-birlərinə az vaxt ayırırlar. Bu zaman artıq siz dediyim alətlərdən istifadə edərək onların motivasiyasını yüksəldə bilirsiniz və nəticədə işin tempi azalmır, effektivlik yüksək olaraq qalır. Doğrudan çox yaxşı bir məqama toxundunuz. Biz bu haqda çox az danışmışıq ki, komanda tükənəndə, çox iş gərgin keçəndə bu məqamda nə etmək lazım? Təşəkkür edirəm təcrübənizi bölüşdünüz. İndi Səfəran bəy, istəyirəm siz də məhz o mövzu ilə bağlı öz fikrinizi bildirəsiniz. Deyim mən sizə fikirlərimi. Baxın, mən keçən dəfə bir məqalə oxumuşdum ki, artıq belə deyim, qərbdə qərar vermədə, yəni menecmentin qərar, rəhbərliyin qərar verməsində artıq 40% faktor bu behavioral, yəni davranışlardan, soft bu şeyləri, davranış, onların sosial həyatını əks elətdirən faktorları nəzərə alması artıq önəm daşıyır. Əvvəl bu tutaq ki 90% maliyyə bizim şirkətin arası getməsi idisə, artıq 40% işçilərin durumu nəzərə alınır ki, bu artıq getdikcə payı artır. Bu çox önəmlidir. Əsədin dediyi çox önəmli faktordur. Onu mən belə deyim, qısa cümlə ilə belə bir şey deyərdim ki, biz işçilərə, əməkdaşlara səlahiyyət veririk ki, siz dincələ bilərsiniz, özünüzü seçə bilərsiniz və səlahiyyət artdıqsa məsuliyyət artır. Hı-hı. Necə ki, biz rəhbərlərə səlahiyyətlər artır, məsuliyyətlərimiz də artır. Biz də bir növ, yəni öz rəhbərliyimiz daxilində əmin əməkdaşlara deyirik ki, məsələn, bu saatda gələ bilərsən, gedə bilərsən, bunu eləyə bilərsən. O demək ki, mən səlahiyyət verdim ki, qərarı özün verəsən. Qərarı özün vermə səlahiyyəti verildi kimi artıq məsuliyyətin də böyüyür və onların da o məsuliyyəti dərk edir, əlbəttə ki, bacarıqlı əməkdaşlar və sizin də məsuldarlığınız artır, yəni bu formada, yəni idarə. Çox önəmlidir həqiqətən də bu şeylərin bugünkü dövrdə idarə olunması, çünki əvvəlki dövr deyil ki, məsələn, əvvəllər mən işlədiyim şirkətlərdə də həqiqətən də necə olubdur? Məndən əvvəlki nəsil bildirirdi ki, biz bu qədər rahat işləmirdik. Mən məndən sonrakı nəslə baxanda baxırdım ki, onlar bizdən də rahat işləyir. İndi düşünün ki, bu iki nəsil arasında nə qədər fərq yaranır da, yəni və mən indi olduğum şirkətdə də həmçinin deyirlər ki, siz indi yaxşı günləri görürsüz də, yəni biz necə işləyirdi. Həqiqətən şirkətin bir ayağa qalxması üçün, inkişaf eləməsi üçün o müəyyən çətin dövrünə keçilməlidir. Bu əsas düzgün vurulur ki, bəzən həqiqətən də o davamlı, məsələn, əsas girdiyiniz satış dövrüdür, bizdə maliyyələşmə, büdcə, bu proseslərin getdiyi dövrdür ki, və çox vaxtımız gedir. Amma buna, məsələn, daim kommunikasiyada olmaq, onlara dinləmək, yeməklərə çıxmaq, asudə vaxt biraz keçirmək ki, həqiqətən faydalı faktordur ki, mütləq, yəni siz insan faktorunu göz önündə, belə deyəndə, bulundurmalısınız. Bu çox vacib. Nərmin xanım, mən Fərahimin sözündə davam olaraq əslində bu rahatçılığı mən məsələn 11-12 illik iş praktikamda əvvəl gündə mən bunun rahatçılığın tərəfdarı olmuşam. Baxmayaraq ki, çox çətin sektorlarda işləmişəm. Bank sektoru, maliyyə sektoru çətin sektorlarda. Orada rahatçılığa çox da fikir verilmir. Yəni bir monotonluq var, bir müəyyən iş saatları var və bundan kənara çıxmaq çox çətindir. O dövrlərdən olmasına baxmayaraq, mən hər zaman demişəm ki, okey də, yəni bu ola bilər. Yəni maliyyə sektorunda işləyə bilərəm, amma mənim bir rahatçılığım olmalıdır. Şəxsi əsəd olaraq mənim bir rahatçılığım olmalıdır. Elə oldu ki, dövr gətdi pandemiya dövrünə. Çünki o dövrə qədər şirkətlər bunu başa düşmürdü və başa düşmək istəmirdi çox təəssüf ki, insan şirkətdə belə başa düşürdü ki, biz insanlara azadlıq versək, işçilərə azadlıq versək, onlar bunlardan sui-istifadə halına gətirib çıxardacaq və nəticədə işin effektivliyi azalacaq. Amma mən düşünürəm ki, hələ də elə düşünən şirkətlər var. Var, amma şükür ki, pandemiyadan sonra bu şirkətlərin sayı dəfələrlə azaldı. Mən indi elə şirkətlər tanıyıram ki, hələ də işçilərini
həftə ərzində bir neçə dəfə, bir neçə gün, yəni yarı gün, iki gün, üç gün işə çağırır. Çünki həmin dövr göstərir ki, insanlar evdən, home office-dən daha effektiv işləyə bilir və bunun nəticəsində şirkətin xərclərinə qənaət olur. O işçinin orada oturması, gəlib iş mühitində, ofisdə oturması bir şirkət üçün xərcdir. İstər kağız olaraq düşünün, istər elektrik olaraq düşünün, bu bir xərc gətirir şirkətə. Siz evdən, həmin əməkdaşı evdən işlətməklə, oradan çalışdırmaqla, siz bu xərclərə qənaət edirsiniz və nəticədə analizlər göstərir ki, həmin effektivlik daha yüksək oldu. İşçi əgər bunu bir həftəyə sizə təhvil verirdisə, həmin işi ev mühitində, daha rahat ortamda 3 günə sizə təhvil verdi. Və şirkətlər buradan da bir qazandılar, həmçinin də xərclərdən qazandılar. Və dediyim kimi, insanların və şirkət rəhbərlərinin, ümumən korporasiyaların artıq fikirləri dəyişməyə başlayır. Siz baxsaq ki, Amazon olsun, yəni dünya liderləri olsun, istər Meta olsun, bu tipli şirkətlərdə artıq bu strategiyaya keçirlər. Uzun müddətli bu strategiyaya keçirlər ki, işçilər evdən rahat işləməyə. Bu pandemiyanın bizə verdiyi bir yaxşı cəhət oldu. Çox şey apardı, amma bizə bəzi şeyləri qatdı. Bu da bizə qatdı ən yaxşı dəyərlərdən biri oldu ki, artıq insanlar başa düşür ki, evdən də işləmək mümkündür, oturub coffee shopdan da işləmək mümkündür və eyni effektivliyi siz oradan da verə bilirsiniz. Aydındır. Əsəd, istəyirəm ki, sizin yüksəlişdə qalib gəlmək üçün hansı yol xəritəniz var idi? Nəyi nəzər aldınız o haqda danışaq? Açığı, Fərahimin sözünə qüvvət, bəli. Biz bu müsabiqəyə qoşulmamışdan öncə bizdən qabaqçılarına məsləhətləşirik. İndi gəlin ki, bu müsabiqə qoşulanları bizdən məsləhətləşəcək, heç çox güman. Bu bir adətənədir. Biz onlarla danışanda, yəni şəxsən mən danışanda, onların da dediyi bir söz idi ki, qüsuru bir şey yoxdur. Və ola da bilməz. Qısa müddətdə siz hər hansı bir şeydə formalaşdırmalısınız, strategiyada formalaşdırmalısınız çox çətin məsələdir. Çünki yüksəlik elə bir müsabiqədir, elə bir qurulub ki, burada sizin qısa müddətli strategiyalarınız işə yaramır. Sizdə bu uzun müddətli strategiya varsa, 10 illik, 5 illik ki, mən həyatımda kariyerim bu addımları atacağım, bu bacarıqlara, bildiklərə sahib olacağım, o zaman effektiv olur. Amma 10 gün qabaqçı strategiya yüksəlişdə heç vaxt uğurlu ola bilməz. Onu yaxşı, gəlin sual bir qədər fərqli soruşum. Necə idarəçi olmaq lazımdır ki, özünü necə yetişdirməlisən ki, idarəçi kimi həm yüksəlişdə qalib ola biləsən, sən hansı biliyin, bacarığın olmalıdır, həm də ki, kariyerada yüksəliş olsun. Onda o sualı belə cavab verək ki, bəncə ikinci olsa zaten birincidə böyük ehtimal yaranır yani. İdarə etmənin müxtəlif növləri var da. Yəni bir idarəçi karyerasına başlayanda o idarə etmə hər hansı bir növünü seçir ki, mən necə idarəçi olacağam? Avtoritar idarəçi olacağam, demokrat olacağam, ədalətli olacağam, tolerant olacağam. Bu növü bir insan özü üçün seçir. Və yaxud da onun xasiyyəti buna yönləndirir. Mən düşünürəm ki, bu sualca cavabda idarəçilər uğurlu olur ki və həmçinin yüksəlişdə qalib olan əksər şəxsləri mən bunu gördüm. Onlar mix, yəni qarışıq idarə etmə yolunu seçən insanlardır. Onlar bir idarə etmə metodunu seçən insanlar deyil. Çünki hər bir idarə etmə metodunun özünün mənfi və müsbətləri var. Avtoritarda, demokratda, ədalətli olmaqda hər birinin özünə uyğun boşluqları var. Müasir idarəçilər isə, əvvəlki idarəçilərdən fərqli olaraq, onlar qarışıq idarə etmə metodunu istifadə edən idarəçilərdir. Və burada uğurlu olmaq istəyirsinizsə siz, qarışıq idarəçiliyi mənimsəməlisiniz. Situasiyaya görə dəyişmək lazımdır. Situasiyaya görə dəyişmə, insanlara görə dəyişmə, layihəyə görə dəyişmə, şirkətə görə dəyişmə, strategiyaya görə dəyişmə. Bunları dəyişməyi bacarmalısınız və özünüz də dəyişə bilərsiniz. Yəni, mən yeri gələndə əlinizin yumruğunuzu masaya vurmağı bacarmalısınız. Yeri gələndə çox yumuşaq hərəkət etməyi bacarmalısınız. Yeri gələndə bir əməkdaşın nazı ilə oynaya bilməlisiniz, ona motivasiya vermək, yer gələndə o motivasiyasını kəsməyi bacarmalısınız. Yəni bunlar bir idarəçidə olmalı olan bütün xüsusiyyətlərdir. Hazır ki, idarə etmə mərhələsində, yəni bugünkü idarə etmədə bunu tələb edir. Hə, 20 il qabaq, 30 il qabaq kimsə avtoritar idarə etməni seçirdisə, onlar uğurlu idi. Çünki o dövrün tələbi o idi. Kimlər ki, bunu eləyirdi, sərt idarəçilik edirdi, ya qorxu aspektindən, ya da ona hörmət aspektindən onlar uğurlu olurdu. Hal-hazırda
görünən odur ki, insanlar nəsil dəyişir. Z nəsli gəlir. Bu nəsil avtoritar rejimdə işləyən deyil. Yəni onları heç cür siz ələ ala bilməzsiniz. Çox təəssüf ki, deyim, yoxsa çox yaxşı mı deyim. Siz onları avtoritar rejimdə 3 ay işlədərsiniz, 5 ay işlədərsiniz. Çox yaxşı ki, məncə elədir. Özünə dəyər verir. Mən əslində bunu çox yaxşı deyirəm. Amma bəziləri, köhnələr hələ də buna çox pis deyir ki, onlar çox şıltaqdırlar, çox dəyişkəndirlər, rahatlığı sevəndirlər. İnsan belə olmalıdır. Bununla bağlı bir şey deyim. Bu çox yaxşıdır ki, əslində Z nəsli belə bir şey gətirir ki, biz bir növ belə deyim də, o ortadakı nəsli idi. Biz elə bir siqnalları verdik, amma tam eləyənmədik. Amma o nəsil həqiqətən elədi ki, bunun bizə də indi faydası var. Çünki onlar şirkətdəki mühiti dəyişirlər. Şirkətdəki mühit dəyişirsə, sənə də faydası olur. Yəni, mən deyirəm də, yəni, mən işlədiyim şirkətdə, məndən əvvəlki nəsil deyirdi ki, biz bundan daha çox işləyirdik, məndən sonra ki, bundan azıq. Və onlar o, belə deyim, meyyarları artıq məyələdilər ki, artıq o saatlarda işlədilər, effektiv işlədilər və onlar xoşbəxt idi. Bəs menecerlər Z nəslinə uyğunlaşa bilirmi? Adətən istəyirlər onlar menecerlərə uyğunlaşsın. Bu yəqin ki artıq mümkün deyil. Biz açığı məcburuq ki biz onlara uyğunlaşaq. Yəni bir dəfə bir verilişə baxıram, orada daha yuxarı nəslin nümayəndəsi deyir ki, bu nəsil bizi başa düşmür. Bu nəsil bir-bir danışdı. Aparıcı deyir ki, başa düşürsüz artıq onların dövrüdür. Onların bizi başa düşmək kimi bir ehtiyacları yoxdur. Bizim onları başa düşməyə ehtiyacımız var. Çünki artıq dövr onların dövrüdür. Hər şey onların əlindədir. Artıq qonaq da biraz başa düşdü ki, yəni doğrudan da yəni bu doğru sözdür. Bizim onlarla bir növ əyalı. Çünki bizim işlərimizi aparan, bu dəqiqə əsas işləri görən, uğurlu olan, yeni fikirlər gətirən onlardır. İnnovativ olanlar. Yəni düşünün ki, məsələn bizim də elə çox yaşımız yoxdur da. Yəni biz də əslində amma bizdən biraz belə deyim, gənc nəsildə amma artıq fərqli yanaşmalar var ortada yəni. Fərahim sözünə qüvvət, necə deyirlər? Belə deyim də onlar yenilikləri gətirməyi sevirlər, innovativdirlər, kreativdirlər və bunun nəticəsində iş daha sürətli və daha qısa müddətdə həll oluna bilir. Menecerlərin elə buradakı vəzifəsi onlara uyğunlaşmadır və ümumilikdə uğurlu menecer, uğurlu idarəçi o idarəçidir ki, uyğunlaşmağı bacarır. Çünki dünyamız elədir ki, çox qısa müddətdə dəyişir. Yəni 3 il qabaqki dünya ilə hazırki dünya və bundan 3 il sonrakı dünya eyni deyil. Əgər siz dəyişə bilmirsinizsə, bu situasiyaya, bu strategiyalara, bu metodologiyalara nə deyirsiniz artıq? Onu uyğunlaşa bilmirsinizsə, siz uğurlu idarəçi ola bilmirsiniz. Ya yerizdə qalıb sayacaqsınız, ya yəni çıxacaqsınız bu sektordan. O halda daha uğurlu olursunuz. Siz daim bazar dəyişdikcə, situasiyalar dəyişdikcə, insanlar dəyişdikcə siz onlara uyğunlaşırsınız. Və bu gün üçün mən düşünürəm, kifayət qədər bizim uğurlu idarəçilərimiz var və onlara ümumi bir baxdıqda, yuxarıdan baxdıqda görürsünüz ki, hamısında bu yeniliklərə uyğunlaşan insanlardır onlar. Yəni, köhnə fikirli deyil, yeni fikirlərə hörmət edən insanlar, yeni innovativliyə və kreativliyə açıq olan insanlar nəticədə həm özünə də xeyir olur. Niyə? Çünki onun gətirdiyi yenilik nəticəsində öz işi ya rahatdır, ya daha da genişlənir və daha yaxşı qazana bilir oradan. Əsəd bəy qeyd etdi ki, bayaq elə situasiyalar yaranır ki, yəni rəhbər həm yumşaq olmağı bacarmalıdır, həm sərt olmaq lazımdır. Siz Fərhəm, son dəfə nə vaxt sərt olmaq, yumruğu masaya vurmaq məcburiyyətində qalmışsınız? Olur, bizdə də elə hallar olur. İstəyirəm ki, bir keysi paylaşasınız ki, nə yaşanır məsələn? Belə deyim, adətən artıq yəni deyirəm, reallıq olaraq komandaya uyğunlaşmışıq deyə, yəni o şeylərə çox ehtiyac qalmır. Burada niyə, baxın, Əsədlə mənim aramda o fikirlərdə biraz fərq yaranır, çünki Əsəd komersiya komandası olaraq müxtəlif adamları tez-tez görmə ehtimalı böyükdür. Çünki o daim, belə deyim, şirkət xarici insanlarla da çox çalışır, şirkətdə komandasını idarə eləməklə yanaşır və orada baş verən hadisələr daha çevik və situasiya uyğun tez-tez dəyişir ki, ehtiyac yaranır. Bizdə isə daha çox sistemin qurulması və o sistem üzərində idarə etmə olduğu üçün və artıq uğurlu qurmuşsa bu sistemi, ona çox da ehtiyac olmur. Amma olur ki, bəzən olur. O da nə zaman olur? Siz rəhbər olaraq sizə adətən daha çox informasiya olur və siz bilirsiniz ki, burada hər hansısa bir risk var. Əməkdaş, bəli, əməkdaş sonunu bəzən görmür, normal olaraq görmür. Amma görməməklə yanaşı sizin dediyinizi nəzərə almır. Və siz də bilirsiniz ki, böyük risklərə gətirib çıxarda bilər və orada artıq o sizin dediyinizdən qırağa çıxıb, özü qərar verib ki, tamamdır, mən həll eləyərəm bu formada, artıq orada bəzən olur ki,
biraz hərarət qalxır və sərt şəkildə tələb edir ki, bu belə olmalıydı və hə, bu formada da bitməlidir. Yəni, bu artıq müzakirə mövzusu deyil. Ki, mən artıq bilirəm ki, bunun arxasında nə durur. Belə hallar yaşanır. Hə. Amma dediyim kimi, bu fərqli qurumlar, fərqli sistemlərdə biraz o yəni, dəyişir yəni, bu. Amma bayaq deyilənlərlə yanaşır ki, ədalətlilik yəni, önəmli faktor olub bugünkü dövrdə. Çünki əvvəlki kimi mütləq şəkildə dediyim olmalıdır. Artıq insanlar deyir ki, mən anlamalıyam, niyə olmalıdır? Siz artıq izah eləməlisiniz. Ona görə bizim şirkətində məsələn son dövrlərdə biz bu vizyon, liderlik modeli falan bunu üzərində işləyib hazırladıq bu son yekun olaraq. Orada məsələn ədalətlilik üzərində çox qaldı məsələ və dəyərlərdən biri seçildi. Çox vacib idi. Çünki həqiqətən onsuz şirkətdə siz dəyərli işləri saxlaya bilməzsiniz. Sonra onu dinləməli liderlik modeli fikirləşdi. Orada çeviklik çox önəmli faktor oldu. Yəni dəyişən bu ətraf mühitə, dəyişən hadisələrə liderlər daim çevik reaksiya verə bilməlidir. O qəbul eləməlidir. O məsələn tutaq ki, böyük bir Kroasiyan rəhbəridir. Onun altında toş departamentlər var, şöbələr var. Onlar yeni fikirlərlə gələ bilər. O daim öz bildiyinlə qalarsa, artıq orada sıxıntı yaşanır. Amma o rəhbərlər uğurludur ki və uğur qazana bilir ki, onlar dinləyir və onlardan faydalana bilir. Ədalətlikdən danışmışkən yeri gəlmişkən studiyamızda iki rəhbər var deyə soruşmaq istəyirəm sizin fikrinizi də. Sizcə işçilər arasında ayrı seçkilik etmək bu ədalətliyi pozur yoxsa əslində ədalətli olan elə budur? Belə deyim sualınıza bunu bilirsiniz niyə soruşuram? Çünki şirkət üçün bütün işçilərin dəyəri eyni qədər olmur və hər işçi eyni qədər can yandırmaya bilər, eyni qədər çalışqan deyil, eyni qədər savadlı olmaya bilər. Bu məqamda yaxşı rəhbər, ədalətli rəhbər ayrı seçkilik etməlidir yoxsa hamıya eyni davranmalıdır? Bəli, ayrı seçkilik mümkündür. Bu şəkildə mümkündür. Siz dəyəri qarşılığı görməlisiniz. Yəni dəyər o insanın şirkətə verdiyi dəyər qədər, sənə verdiyi dəyər qədər sonra dəyər versin. Bu zaman ədalətlilik qorunur. Ədalətlilik budur əslində. Yəni, nəinki ədalətlilik birinə çox, birinə az dəyər vermək deyil. Ədalətli o şirkətə verdiyi dəyəri sən ona qaytarırsansa, eyni dəyər versən, istər maddi, istər mənəvi, bu zaman ədalətlilik qorunmuş olursan. Birini çox istəyirəm, birini az istəyirəm söhbəti deyil və yaxud da birinə daha çox maaş verirəm, prosto onun qara gözünə, qara qaşına aşıq söhbəti deyil. O daha çox dəyər verirsə, hə, o da seçkilik yox, fərqli yanaşma. Fərqli yanaşma. Bu yanaşma tərzidir də belə deyəndə. İşçilərin gözündə bu ayrı seçkilik idi. Rəhbərlər ola bilər fərqli yanaşma. İşçiyə belə gəlir ki, ayrı seçkilik var. Onu sizin sərgiləməyinizdən asılıdır. Onu sizin sərgiləməyinizdən asılıdır. Yəni Əsəd öz komandasında həqiqətən də o nəticələr çıxır da ortaya hər dəfə. Əsəd gilin də performansı ölçülə bilən performansdır. Çıxır, bu əməkdaşın nəticəsi göz qabağındadır və Əsəd ona yaratdığı imkanlar artırsa, əslində digərləri üçün bari seçkilik yox, onlar üçün motivasiya olmalıdır və olur da. Əslində düzgün idarə etmə zamanı çox yaxşı vurğuladı Fərahim onun ki, bu motivasiyaya çevrilir, nəinki demotivasiyaya çevrilir. Yəni, bəli, mənim bir komandam var və bu komandada kimsə istər maddi cəhətdən daha çox qazanır, istər daha çox fərqli yanaşma görə bilir. Digər əməkdaş görür ki, əgər mən də, çünki onun işi ortalıqdadır, onun işi realdır və onun nə dərəcədə işlədiyi, şirkətə nə dərəcədə dəyər qatdığı, kommersiyaya nə dərəcədə dəyər qatdığı göz qabağında olduğuna görə, digər bir əməkdaş, hansı ki yeni gəlib, hansı ki hələ bu işdə təzədir, o buna baxaraq motivasiya alır və mən bunun həqiqətən də yəni, söz olası olaraq deyil, iş olaraq görürəm ki, o motivasiyanın nəticəsində işin effektivliyi qat-qat artır. Çünki o əvvəlki şəxs də, hansı ki fərqli yanaşma sizin tənzinizdə desək, ayrı seçkiliyi görən şəxs də bunu motivasiya kimi gördüyündə növbəti il və yaxud növbəti dövr gətirib özünü o həddə çatdırır və bu zaman hər kəs qazanır. Həm şirkət qazanır, həm rəhbər qazanır, həm də işçi qazanır, maddi və mənəvi olaraq. Aydındır, çox təşəkkür edirəm gəldiyinizə görə. Sonda isə istəyirəm ki, hər biriniz ola bilər ki, kimsə yüksəliş müsabiqəsinə qatılmaq istəyir və sizin də qeyd etdiyiniz kimi qaliblərin tövsiyələrini eşitmək istəyir. Özün oldan başqa, hansı tövsiyələriniz varsa onları da əlavə edə bilərsiniz. Başlayaq sizdən, Fərahim bəy. Mən ən vacibi zatən dedim ki, yəni həqiqətən qalib gəlmək üçün özün olmaq lazımdır, bu bəllidir. Amma orada nə faydalar əldə edəcəyik, məsələn, biz ondan danışmadıq, onu deyə bilərik ki, qoşulacaq şəxslər
artıq bilsinlər. Burada ən əhəmiyyətlisi və mən qoşulanda da bildirmişdim ki, mənim üçün orada şəbəkələşmədir. Yəni, yeni insanlar tanıyacaq, bu yeni insanlar düşünün, müxtəlif vəzifələr, müxtəlif sektorlar, müxtəlif xarakterlər və müxtəlif şirkətlərdir. Bu nə qədər bizə, yəni şəbəkələşmə, bir-birimizi tanımaq imkanları yaradır. Bir ən vacibudur. İkincisi, orada mentorların iştirakı, oradakı görüşlər, həftəlik görüşlər, istər dövlət xadimlərlə görüşlər, yüksək belə deyək, rütbəli şəxslərlə görüşlər. Onlar nə verir? Onların təcrübələrini. Düşünün ki, onların 10 ildə, 20 ildə keçdiyi o yollardan sizə gəlib 20 dəqiqə ərzində, 1 saat ərzində xülasə edib onu danışır. Siz elə bir 20 illik yolu o yarım saat ərzində keçirsiniz. Tamamdır, bütün detallara düşülmür, amma ən azından bir sizdə fikir yaranır, vizyon yaranır ki, tamam, mən necə oğlu ola bilərəm. Yüksəliş olmasa, mən o insanlarla demək olar ki, görüşmə şansım yoxdur. Açıq deyək də, mənim nazirlə, hansı platformada oturmaq demək olar ki, ehtimalı yoxdur. Amma yüksəlişin yaratdığı imkan odur ki, mən o insanlarla görüşə bilirəm, otura bilirəm, onların fikirlərini alıram. Bu bir məsələ, yəni mənim böyüməyim üçün, yəni karyerada böyüməyim üçün, inkişaf eləməyim üçün sürətli yol keçməyimə faydalıdır. İkincisi, şəbəkələşmə bugünkü dövrdə, yəni tək Azərbaycan deyil, yəni dünyanın hər yerində şəbəkələşmə çox önəmlidir ki, siz istər karyerada, istər də şirkət daxilində uğur qazanmağınızı. Məsələn, tutaq ki, satışdırsa şəbəkələşmə yenə önəmlidir ki, sizin əlaqələriniz yaxşı olsun ki, işləriniz yoluna getsin. Yəni, bu yarış çərçivəsində mən çox insanlar tanıdım, həqiqətən çox şadam. Və bilirəm ki, də gələcəkdə bunun faydasını da görəcəm. Yəni, mən bir növ bu suala fayda tərəfdən yola çıxdım. Yəni, indi əsasən də digər tərəfdən cavab verər. Mənim üçün ən vacib olanlar budur. Təcrübə, özünüzü dərk edirsiniz, özünüzü görürsünüz belə situasiyalarda, şəbəkələşmə və mentorlarla görüş. Fərahimin fikirlərinin davamı olaraq demək istəyirəm ki, yəni onlara qoşuluram. Əlavə olaraq da... Niyə faydalıdır və niyə qoşulmalıdırlar bura? Ona görə faydalıdır ki, belə deyim də, mən şəxsim adına son 5 ildə heç bir iş müsahibəsinə girməmişəm. Yəni, özümü hər hansı bir challenge eləmək imkanım olmayıb. Çünki elə olub ki, karyerada uğurlu olmuşam, elə olub ki, hazırki işində yüksələ getmişəm və bu mənə qanə etdiyinə görə yeniliyi axtarmaq tələbatım olmayıb. Buna görə də bir müddətdən sonra açığı mən niyə qoşuldum bu müsabiqəyə? Ona görə qoşuldum ki, elan çıxanda fikirləşdim ki, mən bazarda indi haradayam? Yəni, mən hal-hazır ki, bazar tələblərini ödəyirəmmi? Çünki özümü yoxlama bir imkanım olmayıb. Hər hansı bir iş müsahibəsinə getməmişəm, hər hansı böyük bir tədbirdə iştirak eləməmişəm ki, orada bu tipli yoxlansın. Cari, xüsusən də Z nəsli gəlir və çox sürətlə gəlir, olanın sürətinə çatmaq çətin məsələdir. Mən özümdə buna qərar verməyə çalışdım ki, Z nəsli ilə mən əyaqlaşa biləcəmmi? Və yaxud da öz nəslimdən, öz ətrafımdan, öz menecer kollegalarımdan əyaqlaşa bilirəmmi? Bunu yoxlamaq istəyirdim mən birinci növbədə ki, geridə qalmışam, yoxsa normaldır və yaxud da irəliyəmmi? Bunu ölçmək üçün bu çox yaxşı bir platformadır, bunu nəzərə alsınlar. Və buna uyğun artıq, yəni o müsabiqə girirsiniz ki, o platformaya daxil olursunuzsa, burada itəyəcəyiniz qəti surətdə bir şey yoxdur. Ancaq və ancaq qazana bilərsiniz. Yəni bunu düşünərək bu platformaya daxil olsun. Birinci şeydən kəsilə bilərlər mərhələdən, ikidən, üçdən, yarı finaldan, fərqi yox, hansı mərhələdən kəsildi, kəsildi və yaxud da sonunda qalib olsunlar. Hər mərhələnin sonunda nəsə qazanacaqlar. Bu özü ilə böyük bir motivasiyadır. Və həyəcanlıdır. Çoxdan da həqiqətən belə bir həyəcan da yaşamışsın. Çünki challenge yoxdur. Oturmaq, yeni bir insanın həyatında challenge yoxdur. Bəli. Yəni, biz nə deyəcəklər? 10 saat, 12 saat gün ərzində işləyən insanlar, yəni bir müddətdən sonra nə qədər yeniliyi eləməyə çalışsanız da həyat monotonlaşır, iş monotonlaşır. Siz bu monoton həyatın içində yeniliyi axtarırsınız. Bəzi insanlar bunu iş vaxtından kənar vaxtlarında əyləncə ilə və yaxud da belə deyim də, istirahətlə həyata keçirirsə, biz bunu bu şəkildə görürük və nəticədə də görürük ki, bazardan geri qalmamışıq, cəmiyyətdən geri qalmamışıq. Qalibik. Ayaqlaşa bilirik. Bir daha buradaysa, təbrik edirəm sizi qalib olduğunuza görə. Həqiqətən də böyük uğurdu və təşəkkür edirəm ki, gəldiniz, öz təcrübələrinizi bizimlə paylaşdınız. Mən sonda bir daha qeyd edim. Bugünkü həm söhbətlərim 3-cü yüksəliş müsabiqəsinin qalibi Fərahim Hacıyev, həmçinin Əsəd Qurbanzadə oldu. Dinlədiyinizə görə çox sağ olun.